Hər vaxtınız xeyir dəyərli izləyicilər, hər zamanki kimi gözəl, möhtəşəm mənzillərlə qarşınızdayıq. Bugün biz Nərmanovdayıq, Əliyar Əliyev küçəsində, Seven Star yaşayış kompleksində 17 mərtəbəli binanın 8-ci mərtəbəsində 151 kvadrat içdən içə sahəsi olan bir mənzil təqdim edəcəm. Super təmirli mənzildir dəyərli izləyicilər. Biz hal-hazırda mənzilin dəhliz hissəsindəyik. Çox geniş dəhliz hissəsinə malikdir. Otaqlar da genişdir. Mənzilin otaqlarını bir-bir sizə təqdim edəcəm. Bu bizim dəhliz hissəmizdən möhtəşəm görüntümüz. Üzbəüz dayandığımız sahə mənzilin hamam sanitar qovşağıdır. Sağ-solda isə mənzilin otaqları yerləşir. Daxil olaq birinci ənənəvi olaraq mənzilin qonaq otağına. Bura bizim möhtəşəm qonaq otağımızdır. Sahəsi çox genişdir, dəyərli izləyicilər. Qeyd olunan qiymətə bütün əşyalar qalacaq. Əşyalar isə adi əşyalar deyil, hamısı sifarişlə hazırlanmış əşyalardır. Qapılar belə sifarişlə hazırlanıb, maşın kraskasından üzlənib. Gördüyünüz giriş hissəsində kermoqranit mərmər olan hissə istipolla təchiz olunmuşdur. Bura bizim mətbəx hissəmizdir. Qeyd edim ki, mənzil yelçəkən mənzildir, yəni skvaznoy mənzildir. Mətbəximizin sahəsi çox genişdir və eyvanımız, istilik sistemimiz kombidir. Qaz, su, işıq daimidir. Eyvandan görüntümüz Nərmanov istiqamətinədir. Digər otaqlara keçid alaq. Bura bizim birinci böyük yataq otağımızdır, daha doğrusu. Belə bir dəhliz, daha doğrusu dolab yığılıb və böyük yataq otağının daxilində özünə məxsus hamam otağı mövcuddur və buradan da eyvana çıxış var. Həmçinin digər otaqdan da var. Burada pişik əsəbidir, çölə çıxmağa icazə vermir. Ona görə çölə çıxmayacağıq, üzrü sayasız. İndi isə sonuncu yataq otağımızı təqdim edirik, dəyərli izləyicilər. Bu isə bizim uşaq yataq otağımızdır. Qeyd edim ki, bütün buradakı yataq otağındakı mebellər hazırlanma mərhələsindədir. 3-5 günə, bir həftəyə mebellər hazır olacaq. Yəni burada hamısında mebel var, sadəcə 3-5 günə gətiriləcək. Yəni o mebellərlə bir yerdə satılacaq. İndi isə hamam otağına keçək. Bu sanitar qovşağımızdır. Bura isə hamam otağımızdır. Dəyərli izləyicilər, bu mənzil şəxsi istifadə üçün təmir olunub. Yəni burada gördüyünüz hər bir şey bahalı və keyfiyyətli materiallardan təmir olunub. Qeyd edim ki, mənzil 8-ci mərtəbədə yerləşir, Seven Star yaşayış kompleksində və mənzilin ümumi sahəsi içdən içə 151 kvadratdır. Yəni binada həmin proyekt 165 kvadratdır. İçdən isə 151 kvadrat sahəyə malikdir. Qiymətimiz isə 520 min manat təşkil edir. Dəyərli izləyicilər, əlavə olaraq istəyə uyğun, istəsəniz qarajımız da var. O qaraj qiymətə daxil deyil, əlavə olaraq satılır. Sonra başqa mənzil barəsində danış-danış bitirmək olmur. Sadəcə vaxt məhdudiyyəti uzatmaq istəmirəm. Qiymət 520 min manatdır. Əlavə məlumat və mənzilə baxış keçirmək istəsəz 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.